Arzumuz neydi? Arzumuz Qarabağda antiterror əməliyyatının başlanmasıydı. Şükür Allah'a ki, mən həmişə bütün efirlərimizdə demişəm ki, o günü biz mütləq görəcəyik İnşallah. və çox şükür de ki, görürük artıq. Bugün Qisas adlı antiterror əməliyyatının başlaması bizdə doğrudan da bir gurur hissini yaradır və Azərbaycan dövləti, başda Cənab Prezident Ali Başkomandan İlham Əliyev olmaqla hər kəs bilməlidir ki, Azərbaycan xalqı heç vaxt öz vətənindən, öz torpağından vaz keçməyib. Hər zaman olduğu kimi bu gün də, dünən də, sabah da milli məsələlərdə, xüsusi olaraq Qarabağda suverenliyimizin bərpa olmasında Azərbaycan xalqı dövlətinin ali başkomandanın arxasındadır və bu belə də olacaq. Çünki bizim qəhrəman igid əsgərlərimiz var. Mən inanıram ki, bu qisas adlı antiterror əməliyyatı bizim bayrağımızı Xankəndindən asacaq, Ağdərədən asacaq, İnşallah. Əsgərandan asacaq, digər o ərazilərimizdən asacaq və erməni silahlı birləşmələrini də oradan biz rədd edəcəyik. Amma ondan öncə də biz Laçın dəhlizini bağlamalı, Rusiyadan imtina eləməli, bu üç tərəfli bəyanatdan ümumiyyətlə bir dəfəli imtina etməliyik. Əgər bugün Azərbaycan tərəfi məcbur qalıb ərazilərində antiterror əməliyyatı keçirirsə, deməli burada sülh məramlı adı ilə olan ordu işğal ordusudur, bu separatizmə dəstək verən ordudur, o ordunu da xəbərdarlıq edib ərazidən çıxarmalıyıq, yolu da bağlamalıyıq. Və Ermənistan ondan sonra diz çökəcək, necə ki müharibədə 44 günün vətən müharibəsində o dizini atmışdı yerə, Paşinyan dilini çıxartmışdı. İndi də yenə də dizini atıb yerə dilini çıxardacaq və yalvaracaq sülh müqaviləsinə. Onun üçün Ruslar imtina etməli, qisas antiterror əməliyyatını davam etdirməliyik. Azərbaycan xalqının ruhu yüksəkdir. Mən bayaq efirdən qabaq da şəhərdə idim. İnsanlarla qarşımıza çıxanda insanlar hər biri sevgi ilə qarşılayır. Ona görə də hamısına təşəkkür edirəm və hamının ruhu çox yüksəkdir. Hamımız dövlətimizin, millətimizin yanındayıq. Bu qərarında hər zaman dəstəkləmişik, yenə dəstəkləyəcəyik. Yetər ki, Azərbaycanın suverenliyi bərpa olsun. Heç vaxt içinizdəki ruhu öldürməyin. Xəlil Rza Ulutürk deyirdi, vur çatlasın içində, elə bilmə ki, təksən yerdə, göydə sənindir, sən qalib gələcəksən. İnşallah. Biz artıq qalib gəlirik və öz ərazi bütövlüyümüzü təmin edirik.